Mən o verilən nemətlər haqqında danışdıq. O verilən nemətləri doğru düzgün istifadə eləmək barəsində belə biraz yəni. Hə, təbii ki, yəni Allah Taala bir şey veribsə, mütləq onu soruşacaq, onun istifadə qaydasını. Yəni əgər nəyə istifadə elədin, əgər ümumiyyətlə Allah Taala nemətləri vermir ki, sənə misal üçün ona ondan uzaqlaşmaq yollarına sərf edəsən. Bəzən görürsən çox mühüm sualdır. Yəni bəzən görürsən Allah insanın neməti az olur, yəni ruzisi. Günahlar eləmir. Günah eləmir. Məsəl üçün pulu yoxdur, imkanı yoxdur. Ağlına fikirlə gətmir. Heç belə oturub evində deyir, onsuz da yoxdur imkanı. Görürsən Allah Taala insana ruzi verir, neməti başından aşır. Və insan görürsən ruzi gələndən sonra cürbəcə xəyallar gəlir fikrinə. Artıq pulun biraz çoxaldı, var dövlət. Heç o haram şeylə fikirləşmirdi. Ondan qabaq pul gələndən sonra formalaşdı onun xəyalında. Və görürsən ki, artıq nemət gəlib deyə səbr edə bilmir. Onun yəni halal nemətdir, ruzi. Və onu başlayır harama sərf eləməyə. Və görürsən gedir Allah qorusun, pis-pis şeylərə sərf eləyir. Və görürsən kimə sərf eləyir. Və görürsən elə şey sərf eləyir ki, o onu Allahdan uzaqlaşdırır. Halbuki ondan qabaq salamat idi. Ruzi gələndən sonra ayağı büdrədi. Ona görə bu çox mühümdür. Yəni insan, ona görə alimlər deyirlər ki, yəni xeyirli şeylərə səbr eləmək daha çətindir. Məsəl üçün adam var deyir, mən onsuz da deyir. Bir adam var məsəl üçün deyir ki, tərk eləmişəm siqareti deyir. Çəkmirəm daha. Bunun pulu yoxdur almağa. Olsa bu alacaqdı. Yəni aldadır özünü. Hə deyirəm ki, bu günə atmışam deyir. Sən demə bunun pulu yoxdur ki, altını çəksin. Söhbət onunla edir. Sənin pulun ola-ola. Eləmirsən, yəni pulun ola-ola alıb çəkəcəksən yoxsa yox. Bundan gəlir söhbət. Adam və məsəl üçün tərk eləmişəm içkini. İçmirəm daha. Yoxdur imkanı almağa. İmkanın var, gedib alacaqsan, almayacaqsan. Yəni Allah, yəni sən imkanın olandan sonra ondan gəlir söhbət. Sən tövbə hansıdır? Səhidir yoxsa yalandır? Yoxsa sən əgər pulun yoxdursa tövbə eləyib harama. Sən olsa alamırdın da, nə eləmirsən ki bunu? Olsa əlin çatmır sənə. Ona görə insan biraz yəni, fikir verməlidir. İnsan bəzən nemətlərdən azır insan. Yəni, tab gətirə bilmir, şeytan gəlib vəsvəsə edir, azdırır və neməti başqa şeyə sərf edir, Allah qorusun. Allah da Allah bütün nemətləri verib ki, bizə ona ibadətə xidmət eləsin. Yəni, ona özünə ibadət etməyə yardım etsin bizə o nemətlər. Allah təala mini verib ki, ona ibadət etməyə yardım etsin mini. Ev verib ki sənə, yəni onun ibadət yolunda sərf edəsən o evi. Övlad verib ki, həmçinin zövcəyə verib ki, həmçinin arama düşməyəsən və s. Yəni onunla, yəni zövcəyə misal üçün yaxşılıq edib, yaxşılıqlar edib, zuriyyəti artırıb, ailə ilə yəni Allah təala məhəbbətini qazanasan deyə verib. Yoxsa verməyibsən misal üçün başqa-başqa şeyləri sərf edəsən. Hər bir şey, nə var ki sənin üzərində bu həyatda, hər bir şey, hətta ayaqqabı, hətta köynək, nə varsa, Allah Taala bir şeyə görə verir. Nəyə görə? İbadətə yardım etsin sənə o. Allah Taala ona görə verib sənə. Vermədi ki, ən yaxşı libası vermədi ki, sənə ən yaxşı libası get haram məclislərə, toylərdə iştirak elə. Allah Taala verib ki, onun qarşısında, ən yaxşı libasını geyin, onun qarşısında deyən. Cümə namazına gel, bayram namazında iştirak elə və ümumiyyətlə, yəni Allahın ruzisini bu niyyətlə geyin. Yəni hər şey ibadətə sərf olmalıdır. Çünki dünyada yaradılış məqsədi, yəni bizim insanların yaradılış məqsədi ibadətdir, qardaş. Başqa şey deyil. Başqa şey deyil ki, başqa şey sərf edəsən. İbadətdirsə, ancaq fikrin Allaha yaxınlaşmaq olmalıdır. Allahdan uzaqlaşdıran şeyləri hamısını tərk etməlisən.